Bura Zaqatalanın bəhmətli kəndidir. Rayonun 4-cü ən böyük kəndi. Hansısa ki, Sovet vaxtı xalq arasında Zaqatalanın Qazaxıstanı kimi tanınırdı. Çünki kənd əhalisi taxılçılıq sahəsində böyük nailiyyətlər əldə etmişdi. Üstəlik heyvanlarlıq da inkişaf edirdi. O vaxt kənddə deyilənə görə 5000-ə yaxın malqara olub. İndi nə taxılçılıq var? Ümumi malqaranın sayı heç 1000-ə çatmır. Səbəb yerli məmurların kəndlilərin örüş yerini zəbt etməsi, əkin sahələrinin qanunsuz yollarla qıraq şəxslərə uzunmüddətli icarəyə vermələridir. Kəndlilər taxıl əkmək üçün müraciət edir, bələdiyyə deyir, torpaq yoxdur. Bəs kəndli nə işlə məşğul olmalıdır? Prezidentin qərarları və sərəncamları Zaqatalaya aid deyilmi? Zaqatalanın icra başçısı Mübariz Əhmədzadə və qardaşı Əhməd Əhmədzadənin mülklərinin sədası Londondan gəlir. Amma kəndliyə örüş yeri verilmir. Gəlin vətəndaşların şikayətlərini dinləyək. Bizim torpaqlarımız qeyri-qanuni yollarla satılır. Heç xəbərimiz də olmuyor, heç kəsə. Bir vaxtı deyirlər ki, filan yerdəki sahələ satılıbdır, əkə bilməz. Prezidentimiz də malqaranın cins tərkibini dəyişdirir. Əhaliyə sağ olsun. Əhaliyə qoyun verib, mal verir, iki baş. Mən sual verirəm, o mallar harada otarmalıdır? Kimsə dərvazasının ağzında otarmalıdır mal. Onun dərvazasının ağzına geysən, o deyir ki, mənim dərvazam sənin malın nə gəzməlidir? Nə ayıb bir şeydir ki, bu boyda sahəsi var bu kəndin. Örüş yeri yoxdur. Örüş yerləri hamı satılıbdır. Örüş yerlərini satılıb. Örüş yerinə toxunmaq olar. Yerli icra hakimiyyətinə getmişsiniz də bununla? Hara desən deyir, get ki, heç bunların xeyri zadı yoxdur. 100 dəfələrlə müraciət eləmişik. 100 dəfələrlə. Elə bir ki, daşa deyirsən, bunlara heç söz batmır. Harası gedin deyir, şikayət edin, nə bilmələr, bu bələdiyyənin ixtiyarındadır bu torpaqlar. Biz özümüz bilərək, kiməsə verərək, kiməsə satarak, bu nətər olur ki? Bizim dayandığımız yer həmin 53,95 53,095 hektar torpaq sahəsinin kənarıdır. Bunlar saxta yolla bu torpaq sahəsini ələ keçirdikdən sonra torpaq sahəsinin ətrafında olan diki təbiət, bu təbiətdə var idi itburnu, moruq, iydə, cırazgil və s. meyvələr bitirən sahələr idi bura, qobu kənarı və bu nəyin, bunların əldə elədiyi, saxta yolla əldə elədiyi əkin sahəsinin qırağı ümumiyyətlə vəhşi heyvanlar üçün də sığınacaq yer idi. Bunlar həmin sahəni buldozerindən kürüyüb, qobunun içinə töküblər. Bu gördüyünüz yerləri də yandırıblar, ümumiyyətlə bütöv yandırıblar. Biz bu barədə nəyə də məlumat vermişik? Təbiəti mühafizəyə. Onların da bu işdən xəbəri var. Bu satılıbdır. 300 hektar. 300 hektar torpaq, bələdiyyə torpağı 49 il müddətində arendaya verilirdi, örüş yeri də verilirdi. Bu isə prospektiv torpaqları vardı, məsələn bizim orada. Bu kənd əhalisinə verilmir, da yad adamlara. Yad adamlara verilir. Yox, kənar şəxslərə verilirdi. Məsələn, 85 hektar, nə bilim, deyirlər ki, nə Paşaoğla verilirdi, nə bilim, bu 55 hektar, nə bilim, o Bakıda Bayramov kimdir? Qudrətə verilirdi, nə belə bir söhbətlər gedir. Məsələn, ona verilirdi. Nə bilim, 55 hektar. Onlar hamısı paylanırdı, bu müxtəlif şəxslər, heç dimağda olmur. Bir qədər satırlar, kənardan dururlarsan, gedəndə şikayət edirsən, çövrəm sənə də tərəf baxmırlar ki, abla, şikayətini niyə gəlmirsən? Qanun var, qayda var, deputat var, hamısı var, hamısını da şikayət edirəm. Cinayət var, cinayətkar da məlumdur. Lakin cinayətkar haqqında tədbir görən yoxdur. İndi bilmirəm, kimdir günahkar? Biz vətəndaşlarıq mı günahkar? Yoxsa o qanunu pozanlardır günahkar? Müddətli hərdaca çağırtıbsa, hərdacda keçiriləndə heç kəsində xəbəri olmuyor. Hərdacda keçiriləndə heç kəsində xəbəri olmuyor. Heç adicə özlərinin bələdiyyə üzvərində xəbəri yoxdur. Bak, bu dəqiqə gedib sanki bələdiyyə üzvərində... Keçirir hərdacı, necə keçirir? Güya bələdiyyə sədri kupça alır, özü protokollaşdırır ki, bələdiyyə üzvlərinin razılığı ilə. Bu saxtadır, oğlum. Saxtadır, özü qol çəkir hamısının 9-un dəvəzində. Gedir orada, nəm şəkildə hərdac bazarı var, nəsə var, orada gedir qeydiyyatdan keçirlər, deyir, filan kəsə satıldı. Kənddə 73 nəfər cəbhəyə könüllü gedən əsgər var. Yəni, 73 qazi bugün sabah kəndə qayıdacaq. Nə işlə məşğul olacaqlar? Örüş yeri yox, əkin yeri yox. Bəlkə bu rayonu idarə edən cənablar qəsdən narazılıq yaradır. 300 hektar ərazi kənar şəxslərə satılıb. Siz sərhəd rayonunda kütləvi etirazını istəyirsiniz. 73 qazinin torpaq sahəsinə kim əl qoyub, kim satıb? Və bugün də şəhidlərimiz var. Başımızın
tacdarıdır onlar. Onlar yani bizden ötürü şehit olublar. Bu vətəndən ötürü şehit olublar. Və qazilərimiz var. 70 nəfər, 73 nəfər bizdən çağırıcılar var. Hansı ki könüllü gedənlər var. Və bunların da içində yaralananlar var, qazilərimiz var. Sabah gələcəklər bunlar evə. Onlar da mənim kimi bir ailə sahibi olacaqlar. Bu gün mən ailəmi dolandıra bilmirəm. Niyə? Səbəb var. Yəni bir qarış torpaq yox. Bir yəni kimə yaxınlaşsam torpaq verir, əkin. Orada bir 50% torpaq yerim var. O da bayaq qeyd elədilər. Fındıqçılıqdır, bilirsiniz bu belə. Və həmçinin də mən qeyd eləmək istəyirəm. Hələ mən özümü kənara qoyaraq gələcək qazilərimizə, yəni bir burada olmazmı ki bu torpağı biz onlara verək ki, məsəl üçün dolansınlar, ailəsini dolandırsınlar. Bir vətən uğrunda necə çalışıblar, yəni özlərinin məharətini göstəriblər və onun qarşılığı olaraq burada gəlsinlər, rahat dolansınlar. Buna niyə buna görə də biz möhtərəm prezidentimizə, ali başqanlarımıza üzümüzü tutub deyirik, sizdən başqa bizim əlac yerimiz yoxdur. 73 nəfər bu kənddən? Bəli. Hal-hazırda gələn qazilərimiz gəlir. Bunlar dövlət orqanlardır. Siz bunları necə qarşılayırsınız? Heç onlara çevirərib baxmadılar, kişi. Ki, qazilərimiz gəlir, onlara ruh yüksəliyi çıxıb onları qarşılamaq lazım idi. Onlar vətən üçün canından keçməyə getmişlər. Amma halbuki heç bunların başı qarışıb başqa işlər, kişi. Belə şey olmaz, belə haqsızlıqlar olmaz. Mən səsimi yüksəldim, bunu demək istəyirəm ki, bizə ancaq prezidentimizdən başqa çarə yoxdur. Bizim müraciət eləmədiyimiz yer qalmayıb. Prezidentin sərəncamı ilə Zaqatalada 18 bulağın vurulması üçün pul ayrılıb. O cümlədən onlardan biri də Bəhmədlidə vurulmalı idi. Yerli məmurlar o qədər arxayındırlar ki, kənd üçün ayrılmış həmin artizyanı kəndə aid olmayan, özlərinə lazım olan sahədə vurublar. Hələ şikayətlənənlərə deyirlər ki, kimin həddi var bizə söz desin. Kiminsə maraqları var, o cümlədən bələdiyyə sədrinin marağı var, icra başçının marağı var. Bunlar əlbir olub bu torpağı satıblar, özü də bu rəsmiləşdirən qiymətə yox. 2000-dən 4000-ə qədər bunun nəyi var? Torpağın qiyməti var. Qiyməti var deyəndə bizdə o qiymətə satılır. 2000 manatdan hesablasa 108 minə satıblar, pulları da bunlar öz aralarında bölüşdürüblər. Məqsəd bu olub. Torpaq satılmaqda bir zəruriyyət olmalıdır. Kənd əhalisinin xəbəri olmalıdır. Hərəcə çıxarılmalıdır. Bütün bu şeylər saxtalaşdırılıb, kənd əhalisinin bu şeylərdən xəbəri olmayıb. Bugünkü gündə yüzlərlə kəndçi var. Taxıl əkib çəkmək üçün bələdiyyəyə ərizə veriblər, ərizələrə cavab verilmir. Çünki artıq torpaq sahələri satılıb qutarıb. Ağsaqqallardan biri dediyi kimi, cənab prezident, Paşinyanın başına vurduğunuz dəmir yumruğu bizim məmurların da başına vurun. Əhali prezidentə ümidlidir və kömək gözləyir. Korrupsiyaya bulaşmış şəxslər başqa rayonlarda olduğu kimi başlarında qara torba aparılmasalar, deyəsən vəziyyət düzələnə oxşamır.